Elə bir piroq deyirəm ki sizə. Sobasız, qazın üzərində cəmi 10 dəqiqəyə hazırdır. Çox dadlıdır. Ərzaqlar videonun alt bölümündə qeyd edəcəm. 3 xörək qaşığı şokolad yağıdır, yumurtadır, süddür. Qəşəng qarışdırıram. Elə hazırlayacağım tavada. Duru yağını da əlavə elədim, qatışdırdım, un vurdum, qabartma tozu, vanilin, kakao da vurub, eyni kütlə halına gələnə qədər qatışdırıram. Qapağını bağlayıram, vam atəşdə, çox az xodda 10 dəqiqəyə hazır olur. Çöplə yoxlayıram, içərisi əgər sulu qalmayıbdısa hazırdır. Üzərinə mən yenə də şokolad yağı çəkdim və qozun üdülmüşündən əlavə elədim. Siz üzərini glazurla da bəzəyə bilərsiniz. İnanın səmimiyyətimə, o qədər ləzzətlidir ki, doymayacaqsınız dadından. Çox az şirinliyi var. Əgər şirini sevirsinizsə, şəkər tozu əlavə edə bilərsiniz. Möhtəşəmdir. Mütləq hazırlayın. Mənə sağ ol deyəcəksiniz.